Programımızın devamında adab ya desek İranda Azerbaycanlı siyasi məhbusların müdafiə komitesi ya cəmiyyətinin aylık raporu vardı ki, mən burada Vahid Bey'den, Vahid Qarabağlı'dan ki, bilirsiniz bu Azerbaycan, yani bu siyasi zindanları zindanlar ve Azerbaycan milletinin bu bəşər haklarıyla ilgili ve Amnesty International ile ilgili faaliyetlerinde Vahid Bey'in, yani hamımız tanıyırıq, bilirik ve Vahid Bey'in adı ve çehresi bize tanıştı. İndi ise Vahid Bey'den ben rica edeceğim bu haqda, yani ADAP'ın aylık raporun söylesinler. Buyurun Vahid Bey, mikrofon sizdədir indi. Çok sağ olun Hüccət Bey, mən də sizdən təşəkkür eləyirəm verdiyiniz zaman üçün. Və bu bizim aprel ayındakı aylık raporumuzdur. ADAP 2 ilə yaxındakı hər ay hesabat hazırlayır İranda Azərbaycanlıların insan hüquqlarının tapdalanması ilə bağlı. Bu hesabat neçə şaxəli olur? İnsanların həbsi, öyrənci, yəni qurumların, təşkilatlara olan baskılar, türk dilinə İranda olan baskılar və müxtəlif sahələrdə insan hüquqları tapdalanmaları ilə bağlı. İndi avril ayında isə yenə təəssüflə Azərbaycanlı faalların həbsi davam etdi, onların öz başına həbsi, onlar çağrıldılar ittilata, soruq-suallara məruz qaldılar, həbs olduqları zaman onlar vəkildən, görüşmələrindən mən edildilər və müxtəlif fiziki və ruhi işkəncələrə məruz qaldılar. İran devləti hakimiyyətinin, yəni onlara bu həbsləri ilə bağlı müraciələri, ailələrinin müraciələri isə cavabsız qaldı. Başka bir öğrenci təşəkkülü isə bağlandı. Demek ki, bu toplam olan haberlerin toplamıydı. İndi isə mən daha bunların içinə keçmək istərdim, yəni ətraflı bunları demək istərdim. Azərbaycanlı faalların birinci həbsləri ilə başlamaq istərdim. 13 Fərvərdin 89-cu il ya 2 avril 2010-cu ildə Urmiya gölünün quruması ilə bağlı Azərbaycanlıların orada etiraz aksiyası bastırıldı. İran Əmniyyət və Nizami Qüvvələri tərəfindən və 100-ə yaxın Azərbaycanlı həbs edildi. Onların içində Hüseyn bəy Nəsiri hələ də həbsdədirlər. Bu təbiət günü ilə bağlı müxtəlif azərbaycanlılar müxtəlif yerlərdən Urmiyanın Kəlantəri körpüsünə toplaşmışdılar. Ta təbiət gününü qeyd etməklə birlikdə öz yəni sembolik olaraq bir su tökməklə o quruyan gölə öz etirazlarını, o ki İran devlətinin yəni bicanəlik və baxmamazlığı Azərbaycan ekolojisinə, Azərbaycan təbiətinə bildirirdilər, bildirsinlər. Amma bunların bu etirazları İranın əmniyyəti və silahlı əlində ya soyuq silah olan əmniyyəti qüvvələr və nizami qüvvələrin baskısı ilə məruz üzləşdi və deyilənlərə görə onlar göz yaşardıcı qazlar atmışlar və internetdə yayılan videolara da isə görsənir ki, etirazçılara daşlar da yəni tullayıblar. Bu bilgilərə görə eyni halda da o Urmiya gölünə gedən yollarda, yəni Azərbaycan şəhərləri İlxıcı, Salmaz, Urmiya və Usquda da maşınlar saxlanılıb, oradan insanlar həbsə məruz qalmışdılar. 41 nəfər həbs edilənin adı bizim üçün aydınlaşıbdır. O günlərdə mən onların adlarını sədalamaq istərdim. Yavər Cəmali, Mürtaza Əvəzpur, Mənsur Seyfi, Ərsalan Zari, Həmid Valayi, Əhməd Valayi, Hüseyn Nəsiri, Əsgər Səduqi, Məhəmməd Təbrizi, Əli Bağbani, Yaqub Rəməzani, Yaqub Cəvani, Rəhbər İsmaili, Rəşid Bazbaz, Cavid Nəzmi, Əhməd Quluypur, Ehsan Rəməzani, Əsgər Frutəni, Hadi Xudabəndə, Cəlil Budaqi, Məhəmməd Məhəmmədli, Əzizxan Sadıqzadə, Süynəli Məhəmmədi, Əhməd Əlizadə, Yasin Fərid, Əmir Zari, Əli Parkbaz, Əli Mehdizadə, Bilal Hatəmi, Nasir Bəxtiyarit, Tayyib Lütfi, Yaşar Kazımzadə,
Həbib Mihri, Rəsul Rəzəvi, Yaqub Kərimi, Səyid və Sabir Cəhani, Nadir, Qadir və Tahir Məhmudiyə işarə etmək olar ki, onlar bir neçə günlük həbsdən sonra girov qarşısında azadlığa buraxılmışdılar. Onlar azadlığa buraxıldıqdan sonra həbsdə olduqları zaman onlara qarşı fiziki və cismi işgəncələrə emal olunmasından yəni söz açmışdılar. Amma bu etirazlara əsas nədən olan bildiyiniz ilk öncə dediyim kimi də Urmiya gölünün qurumasıdır. Son illərdə Urmiya gölünün gedən tərəflərdə yəni suların axarında orada sədlər vurulur və ora gedən axan çayların qarşısı alınır və bu isə səbəb olub ki, Urmiya gölü çox ilbəil, çox sürətlə azalsın. Eyni halda başqa bir səbəb də buna Urmiya gölünün çox duzlu olmasıdır. Urmiya gölü İranı dünyada ikinci ən duzlu göldür. Amma əsas etiraz bura gəlir ki, İranın bu öz başına İranda belə bir sədlər vurulması və heç araşdırmadan bu işləri görməsi çox bu gölün qurumasına sürət veribdir və bu isə azərbaycanlıları orada bu qənaətə gətirib ki, İranın beləncə soyuq baxması bu məsələlərə, Azərbaycan təbiətinə onların azərbaycanlı olduqları üçündür. Necə ki, onlar inanırlar ki, Azərbaycan tarixinə, Azərbaycan tarixi binalarına da eyni, yəni hörmətsizlik olur, eyni iki yanalıq qarşılanır. Onlar bunun üçün Təbrizin Ərk qalasını, Ərdəbilin Şıx Səfisini və başqa tarixi binalarda örnək gətirirlər. Amma başqa bir fəal, insan haqları fəalı, jurnalist Azərbaycan Zəncan şəhərində həbs edildi. O iki gün həbsdən sonra azadlığa buraxıldı. Bu fəalın adı Davud Xudakərəmidir. Onlar avrilin 17-sində həbs edildilər, yəni 28 fərvərdin. Və onların yaxınlarının dediklərinə görə onu həbsi zamanı intizami qüvvələr birinci onun Zəncan bazarında oğurluqla bağlı olduğu əlaqəli həbsini bildirmişlər. Sonra onu həbs edildikdən sonra birlikdə onunla evlərinə gediblər, onun şəxsi əşyalarını, kitablarını, CD, kompüter və başqa onun şəxsi vəsəllərini, o cümlədə başqa bir Səid Mətinpur Azərbaycanlı insan haqları fəalı ki, hal-hazırda evin həbsxanasında 8 il həbsini seçmişdir, ona aid olan bir posteri də həbs yəni zəbt etmişlər. Sonra Cənab Xudakərəmi həbsdə olduğu zaman ona baskılar gedib ki, o qəbul etsin ki, Zəncanda dünya ana dili ilə bağlı yayılan bildirilər onun tərəfindən yayılmışmış. Amma Cənab Xudakərəmi buna etiraz etmişlər və bilənsiz saxta ittihamları rədd etmişdilər. Davud Xudakərəmi aylıq bayram dərcisinin, yəni onun yazıçılarındandır və keçmiş Zəncan Universitetinin İslami Birliyinin dəbiridir. Eyni halda o bundan öncə də həbslərə məruz qalmışdı. Dünya ana dili günü ilə bağlı 1385-ci ildə, yəni 2006-cı ildə və elə Xudakərəmi bu öyrənsəl fəaliyyətlərindən dolayı da universitetdən atılmışdır. Başqa bir xəbər də isə Təbrizdən gəlibdir. Bu isə Təbrizdə olan müəllimlərin baskılarındandır ki, müəllim yəni günü ilə bağlı yaxınlığa gedəndə, o günə yaxınlaşdıqca orada baskılar artıb. Parada ki, bildiyiniz kimi İranda müəllimlər illərdir öz hüquqlarını tələb edirlər. Onlar inanırlar ki, onların maaşları azdır. Onlara çox dövlət lazımi şəraiti yaratmır. O yüzden Təbrizdə həbs edilən müəllim Tofiq Murtazapur və onun da həbsi zamanı evi axtaralıb, kompüteri və başqa şəxsi vəsali də zəbt edilibdir. O cənab Murtazapurun son durumu ilə bağlı təəssüflə ki, hələ heç bilgi bizim əlimizdə yoxdur.
Bu həbslər, həbslər yəni keçən həftələrdə olan həbslərin kənarında başqa bir hadisə də baş verdi. Bu birinci dəfə İranda Azərbaycanlı qadınların futbolu baxmaq üçün təpələrə çıxmaları və təpələrə çıxmaları idi. Onun və bu elə məhz bu yüzdən futbol həvəskarı olduqları üçün də həbsə məruz qaldılar və onlar neçə saat sorğu-sualdan sonra azadlığa buraxıldılar. Bu qadın fəal qadınların sayı 25-dən artıq olduğu bildirilir. Və bunların həbsi isə Tehran Persepolis timi ilə Təbrizin traktor sazı timləri zamanında baş vermişdi və onların adlarına mən Fatimə Hüseynnicat, Elmiran Nəzəri və başqa kişilərdən Ərsalan Nəzəri, Babək Xudayı, öz həyat yoldaşı Yəldə ilə Əli Babayı və həyat yoldaşı ilə birlikdə həbs edilmişdilər. Deyilən, yəni bizim qaynaqlarımıza görə onlar həbsdən sonra 22 nümrəli Təbriz intizami kələntərisinə aparıblar. Orada onların kimlik üzərlərində olan kimlikləri saxlanılıb, sonra telefon mobilləri onların saxlanılıbdır və sonra onları buraxıldıqdan sonra da günlərcə hər gün onları sorğulara çağırmışlar. Başqa bir xəbər isə məhkəmələrlə bağlıdır. Son günlərdə Azərbaycanda bir çox fəal məhkəməsi keçirilibdir. Bu məhkəmələr keçirilənlər Təbrizdə Səməd Movlaqoli 28 fərvərdində 17 avrildə şöbə 3 İnqilab məhkəməsində mühakimə olunubdur. Onun ittihamı İrandan qanunsuz Türkiyəyə keçməkdir və bununla bağlı o orada mühakimə olunubdur. Sonra deyilənlər görə onun haqqında da qərar çıxarılıbdır. Yəni 3 ay 1 gün o həbslərə üzləşibdir. Əlbəttə bu həbs yəni durdurulubdur. Təliq deyirlər farsçada. Yəni bir daha da eyni suç üzündən bu həbs edilərsə onu çəkməli olacaq. Başqa Ərdəbildə bir fəal Şəhrüz bəy Əsədinin məhkəməsi keçirilib 19 avrildə. Şəhrüz bəy Əsədinin ittihamı nizama qarşı təbliğat, rəhbərə qarşı tohin, yəni hörmətsizlikdir və onun da məhkəməsi qapalı keçirilir vəkil huzuru olmadan. Qazi Həsənzadənin Ərdəbil İnqilab Məhkəməsinin birinci şöbəsinin rəisinin isə bu ittihamları verməkdə onun dəlilləri və sübutları isə cənab Əsədinin öz bilgisayarında Azərbaycan musiqisi, Azərbaycan rəqsinin olması, Azərbaycan dili ilə bağlı kitablar və olması, Azərbaycan şəxsiyyətlərinin posterləri və Azərbaycanda Qarabağ Xocalıda Xocal faciəsi ilə bağlı şəkillərin olmaları və eyni halda da onun mağazasının türkcə adı olduğu Çənlibel adı üstündə bunları sübut gətirib ki, nizama qarşı təbliğat o yüzden məhkəmələrə çəkilir də bu neçə illərdir. Bundan öncə də cənab Əsədi 2 il öncə də eyni iddiamlarla yəni çağırılmışdı məhkəməyə, amma o rədd edilmişdi iddiamlar, amma yenidən eyni iddiamlarla ittihamat hər dəfə buna baskılar gətirir ki, o tükanının adını dəyişsin. O dəyişmədikcə baskıları təəssüflə davam etdirir. Və bizə görə də bu tam qanundan kənar olan şeylər ki, təəssüflə İranda biz buna çox şahid oluruq. Başqa bir məhkəmələrin keçirilməsi Təbrizdə oldu. Fəallar Səid Çələbiyani, Rıza Qurdani, Bəhram Bəhimi və Cəmal Təsuciyan bunlar Təbrizdə uşaq qrupu kültürər fəaliyyətləri var idi. Onların qurucularındandır. O uşaq qrupu varlıq adı ilə fəaliyyət göstərir və onların həbsi isə 21 Azərin il dönümü ilə bağlı Təbrizdə bir xüsusi özəl öz mərasimlərində olmuşdu. Onların mərasiminə ittihamat qüvvələri getmişdi, yəni həmlə etmişdi və bunları həbs etmişdi. Onlar 25 gün həbsdən sonra Cirov qarşısında azadlığa buraxıldılar. Bu şəxslərin ittihamı isə milliyyətçilik və qanunsuz qrup yaratmaqdır və
Onların yenə bu sübutları isə o xüsusi o proqramı keçirmələri və Azərbaycanca marş oxunmalarına yenə o proqramlarda dəlil gətirilir. Bu mərasim bildirməliyəm ki, Cəmal bəy Təsirciyanın evində keçirilmişdi və bu faalların isə məhkəməsi keçən günlərdə avrelin 20-sində keçirilibdir. Başqa faallar məhkəməyə çağırılıblar, onlardan Daruş və onlar da ittihamları açıqlanıb. O şeylərdən Daruş Əndəlibyan, Səttar Bərazi, Yusuf Sudbər, Səccad Əzizi və Babək Aksona Qoşaçayda işarə etmək olar ki, onların da məhkəməyə çağırma səbəbləri Təbiət günü ilə bağlı Azərbaycan rəqsi, Azərbaycan mahnılarının ifası, yəni təbiət qoynunda belə bir proqram hazırlaması olmuşdur. İndi bizim bu həftəlik, yəni bu aylıq raporlar bu qədər idi. Əlbəttə bundan daha artıq idi. Mən zaman azlığını nəzərə alaraq burada buna durduruyorum. Gələn həftəki proqramlarda arzu edirəm ki, zaman olsun biz bunu tamamlayalım.